Və bir gün səhər tezlənmən bizim ofis ətrafında üç geyimli şəxslər varmış, maşında da gözləyiblər. Mən həyətə girəndə də bir ağ rəngdə 10 dəqiqə səhifimizdə 900 nömrəli aparatı var, içində 2 nəfər şəxs. Sonra mən maşının parkurkarım orada da 2 nəfər maşın, hər içində 2 nəfər şəxs gözləyirdi. Mən ofisə gəlmə 10 dəqiqə sonra polislər gəldi bura, dedilər ki, ofisi tərk eləməlisiniz. Səbəb nədir? Dedilər ki, koronavirusa görə biz bütün obyektlər bağlıdır. Bizə haqqurlat dedi ki, bizə bir bildiriş verin bağlamaq üçün. İkinci bu, axmaq bir qərardır. Onun qalası gəlir, bütün banklar bağlansın, bütün marketlər bağlansın. Təbii ki, bu bahanədir. Mən bu gündə mənə öz yaşadığım ərazidə yaxın insanlar mənə məlumat verdi ki, 10 gündə həyatımda mən izlənirəm. Orada bir mülkü geyimli bir post qurublar. Çox güman geyimə girməyəcə qoymaq istəyirlər. Onu mənə o cür məlumat verildi. Bu gündə burada artıq 2 gündür mən bunu istəyirdim izlənməmizi. Amma sadəcə faktımız yox idi, bir qorxu yaratmaq və yaxud da bir faktı sökəməyin informasiyanın yayılmasını istəmirdim. Amma bu gün artıq göründü ki, bunlar 3-4 gündür baş verən ssenarini bir davamıdır. Yəni, xəbərdarlığı şəxsən polis özü eləyir. Bəli, xəbərdarlığı 18 sayılı polis bölməsinin əməliyyat müvəkkili Ruslan adlı şəxs. Yəni, özünə də təqdim etdi. İndi aşağıda da 3-4 nəfər polis geyimli və qalan da mülkü geyimli ofisinə tərəfinə gəlsin. Bu gün hər hansı bir kütləvi tədbir var mı ofisinizdə? Yox, adi ofisin iş qrafikidir. Yəni ofisdə 5-6 nəfərdən artıq adam? Yəni, adi qrafikdir. Adamlar gəlir, saat axşam tərəfi yeni üzvlər gələcək, onlarla görüşəcəklər. Yəni, hər gün olacaq iş qrafikimizdir. Bir polis maşınıdır, göründüyü kimi həyətdə. Əlavədə mülkü geyimli şəxslərdir. Göründüyü kimi adi ofisdir, yəni ofisdə cəmi 5-6 nəfər var. Ev şəraitində, yəni haradasa 2 otaqlı, 3 otaqlı ev şəraiti olan bir ofisdir. Ruslan bəy də özü dediyi kimi, hər hansı bir kütləvi tədbirdə yoxdur, göründüyü kimi. Cəmi ofisdə 5 nəfər adam var. Əziz izləyicilər, canlı yayımdan ayrılmayın. Yəni, vaxt veriblər. Gözləyirik. Əlavə, jurnalistlər də gəlir. Heç bir problem yoxdur. Mən öz səhifəmdən canlı yayımı verirəm ki, bütün jurnalistlər götürüb paylaşa bilər. Yəni, müəlliflik hüququ hamıya azaddır. Paylaşa bilərlər. Gəl, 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 səhsə şəhbəmiyə, gəl. Kimdir? Buyurun da. Gəlin, gəlin, gəlin. Aydınlaşdırın da, nə məsələdir? Zəhmət olmasa özünü təqdim edin, jurnalistdir. Nə məsələdir? Allah yaxşı, məndir. Bu koronavirusa bağlı Nazirlər Kabinetinin əmri var. Kütləvi toplaşmaq olmaz. Kütləvi toplaşmaq, yəni orada cəmi 6 nəfər adam var. Qardaş, 6 nəfər, bayaq 2 nəfərsə, olduqca 6 nəfər. 8 nəfər, 10 nəfər, 3 nəfər yığışmışsınız. Bu koronavirusla bağlı tədbiri Səhiyyə Nazirliyinin xüsusi idarəsi var, xüsusi qərargah yaradılıb, onlar aparırlar. Yox, mən jurnalistəm, sizə... Bizə ərazinin
polis hərəkətləri. Biz gəldik hörmətlə yanaşırıq. Hörmətlə yanaşırsınız, yəni biz də hörmətlə yanaşırıq. Gəlin baxın, gəlin baxın, gəlin baxın, görün neçə nəfər var. Qardaş, bura, bayaq da izah elədim. Bura mülki ev kimi bir yerdir. Yəni böyük ofis deyil. Şikayət kimləndir? Şikayət verən gəlsin. Koronavirusla bağlıdırsa bax. Bayaq dedilər ki, nəfəri yolda 6 nəfər. Biri çıxın bayrağımız. Gəlin baxın da koronavirus bizə sizdə. Narahatçılıq. Siz rəsmi bildiriş gətirin ki. Başqa yerdə olur. Rəsim bildiriş müstəntiq təhqiqatçı göndərir. Rəsim bildiriş yox, Nazirlər Kabinetinin əmri var. Nazirlər Kabinetinin əmri deyirsiniz, axı qonşular şikayətçidir. Kimdir şikayətçi olan kimdir? Ondan sonra hazırlıq kursdadır. Kütləvi insanlar yığışan yerlərdir. Qonşuların şikayətini göstərin. Deyirsiniz ki, qonşu. Gəl, düş aşağı. Sən bayaqla gəlsən, burada yoxum, ben olacağım. Mən indi gəlmişəm, mən jurnalistəm, çağırmışam, çağırmışam gəlmişəm. Baxım sənləsin, gəl bura. Mutxana yaxamdan, yaxamdandır vəsir. Yaxın gəl təqdim edin, yaxın gəl. Yaxındadır vəsir. Yaxın gəl təqdim edin, baxın. Bax da bax. Baxın. Bax. Baxın yaxın gəl, yaxın gəl söz deyir. Sən kimsə mən axıcaq? Gəl çıx bayaq. Bağın çox. Çıx bayaq. Bağın telefon. Çıx bayaq. Nətər öd? Daha yaxşı yox. Kimsən nəsən? Açıq bayrə dedin. Sən kimsən axı mənə? Yaxşı, yeri getdin. O, sən kimsən axı mənə? Kimsən axı sən mənə? Tək. Kimsən? Tək edin. Mən siz görüntü kimi zor tətbiq edirlər. Zor tətbiq edirlər. Telefonu sındırmaq istəyirdi. Əvvəlcə deyirlər koronavirusla bağlıdır, amma indi deyirlər ki, güya qonşulardan şikayət var. Deyirsən ki, nəfər kilib bir ucudanır, bir-bir cəmaat gəlir bura. Agresiv davranır. Agresiv davranır, sən gəldik, bayaqla normal şəxsin. Gəlbiz də buna çıxma, tələb edirsən, qanun tələb edirsən. Qardaş, mən qanunu gözəl bilirəm. Sən dünən gəlmişsən, sən bilmirsən, mən qanunu gözəl bilirəm. Mən bayaq gəldim, sizə normal qanunu. Əlimizdə göstərişə ehtiyacı yoxdur. Yığışırsınız, burası sizin Nazirlər Kabinetinin əmri var koronavirusa görə. Nazirlər Kabinetinin qərarı dedim ki, xüsusi qərargah var, xüsusi qərargah edir. Xüsusi qərargah polisdən biri də nəzarət keçindir. Gedə bilərsiniz, yaxşı yox. Sənə bayaqdan söz deyirəm, hər əvvəz boynunuza bir şey düşmüş şəhərin üstünə. Mən jurnalistəm. Sənin əsassız dolaşıb şey, qeyri qanun fəaliyyət göstərirsən. Kim mən deyirəm sənə. Hardan görürsən? Göstər onu. Hansı sən nə donadı? Hansı hardan gəlmisən? Hara jurnalistsən sən? Oxu da, pres. Hə, oxumaq əzəmlik gəzir. Hər əvvəz boynunuza bir hesab düşmüş şəhərin üstünə. Yaxşı tanıyırsan. Biz də sizi yaxşı tanıyırıq. Bəli, siz mənə yap, biz dövlətə görə canımızı veririk. Dövlətə canımızla, qanımızla xidmət edirik. Siz nə edirsiniz? Hər hansı bir kamera düşmüş şəhərin küçələrinə. Aparat telefonu yığışdırın. Bu da qovalacam onu əlimdən. Aparat sənin başqa işin yüzü yoxdur. Bu canlı yayım gedir, onu hamısı millət görür. Sənin nazirin də görür. Sən alsan da nazirin də görür səni bunu. Nazirin də görür. Sənin hərəkətini də nazirin görür. Görür sənin nazirin ki, sənin qaplardan çıxdın ayağının üstünə. Sən məni zorla deyilsən, onu da görür, hamısını görür. Sən kimsən gəlsən ki? Sən mənim vəsiqəmi almaq istəyirdin, onu da görür. Nə edirəm sənə vəsiqəmi? Yaxşı. Gel, keçib tərəf. Sən başa düşmədin. Mən başa düşürəm səni. Sən dedim, get vəsiqəmi, sən qısa qan. Mən gözləyirəm, ofisin gəlsin çıxsın, mən ondan açıqlama alıram. Gözləyirsən, gözləyirəm, bəli. Gəlsin çıxanda, gəlsin. Biz bayaq gəldik, rəsmi sözümüzü dedik, getdik. Sizin rəsmi sözünüz düz deyil. Deyirəm qərargah yaradırım. Məktəblər üçün xüsusi qərargah. Siz qərargah yaradır. Oxumusuz əmri. Bəli. Əmrinə xəbəriniz var. Bəli. Siz haran qutarmısınız? Ali təhsiliniz var. Mən ali təhsilliyəm. Bəli. Bakı Dövlət Universiteti. Hansı fakültədən qutarmısınız? 3 fakültə qutarmışam. 3 fakültə qutarmışam. Jurnalistika yox idi istə. Həmçinin jurnalist. Mən tətbiqi riyaziyyatı qutarmışam. Sonra jurnalistika kursu qutarmışam. Hüquq işləyənməzsən. Sən onu işləmək üçün jurnalistika kursunu qutarmışam. Kurs, kurs başqa şeydir. O jurnalistika. Sən haranı qutarmısan? Sən haranı qutarmısan? Haranı qutarmısan? Haranı qutarmısan? Bilmirsən haranı qutarmısan? Bilmirəm, yox. Bilmirsən gəl. Sən də izah elə, sən də diplomu gətir, mən də diplomlarımı gətirim. Diplomu gətir, göstər. Nə qədər diplom deyirsən, gətirim sənə göstərim. Başa düşürəm, bəli, qutarmısan? Yox, bunun nə dəxli var ki, haranı qutarmısan? Yəni, koronavirusu varsa, bunun cavab deyil, Səhiyyə Naziri çıxıb cavab verməlidir. Oxu
Mübəşşir Əliyev o vurmaqdan bir baş açılsın, bildirsin ki, nə qədər insan tələf oldu, nə qədər insan ölüb. Bu bir bahanədir. Yəni bu Azərbaycan dövlət adına, Azərbaycan hüquq adına bu biyabırçılıqdır və çox təəssüf ki, sizi də bu biyabırçılıqda alət edir. Və kiməsə jurnalistlərə zor tətbiq etmək. Ruslan bəy, yəni polis əməkdaşları dedi, şikayət də var. Hər hansı bir şikayət olması haqqında. Şikayət yoxdur. Bunlar əvvəlki ssenaridir, klassik ssenaridir. Hər zaman güya bir üç nəfər adam tapırlar jekdən və ya da həyətdən. Bunlar bir ərizə yazır, şikayət edirlər. Əksinə bu insanlar qorxmasa bizə sahib çıxar ki, bu insanların hüquqları mən qoruyuram. Biz qoruyuruq. Bu da ki insanlar qoruyur. Koronavirus qaldıqda bizim hər birimizin çantamızda var, dezinfeksiya olunur. Siz də dezinfeksiya olunun. Belə bir kütləvi yerə qəfil girməyin. Yoluxacaqsınız, maska taxın. Yox, dezinfeksiya olunur canım. Ofisdə indi hal-hazırda neçə nəfər? Cəmi 4 nəfər adam var idi və. Ofisdəki adamlar çıxdı və bu gün saat bizim təxminən 7-nin yarısı toplantı vardı. Bizim təşkilat məsələlərinə baxan dostlar məlumat verəcək onlar ki, gəlməyin. Yəni biz sadəcə qarşı durmanın olmasını istəmirik. Biz bunların əlini oynamaq istəmirik. Bunlar istəyir bir qarşı durma olsun, insanlara təzyiq eləsin, baskı eləsin. Bu nədir? Ayıbdır. Bu Azərbaycan dövlət adına biz yaraşmaz. Biz virusla qarşı tədbir aparırıq. Virusa qarşı belə tədbir aparırsınız. Virusa qarşı Nazirlər Kabinetinin yanında komitə var. Onunla bağlı, virusla bağlı hansı bir tədbirlər paketi varmı? Qonşular da hamı şikayətçidir sizdən. Konkret şikayət əsas. Virusa qarşı tədbir. 10 nəfər, 12 nəfər şikayət var sizdə. Konkret olaraq sizdə şikayət nə əsasında gəlibsiz ya koronavirus? Məktəblərdir, bağçalar. Bəli, konkret bir şikayət əsasında deyil ya koronavirusla. Özünüzü təqdim edirdiniz siz rəsmi. Adınız, familiyanız? Nə deyəcəklər elə də olacaq. Yox, belə olmaz. Belə yox. Gəl, gəl danışaq. Hər şeyin bir həddi var. Bağladındasan. Mənim bağladım. Bu aid, sadəcə aiddir və özünüzə bunu yaraşdırmayın. Belə olmaz, bunun sabahı da var, sabahı da var. Post patrol təmizsiz bura, mülkü geyimli. İki dənə mülkü geyimli, maşın da nə işi var? Girin. Bunlar sənin mövqəmizi qüdrətli, bizi qədər basmısınız. Yox, yox, basmıyor. Hörmətli izləyicilər, digər jurnalistlər gəldi. Mən canlı yayımı dayandırıram. Yəni ofis bağlandı hal-hazırda. Ruslan bəy ofisi tərk etdi. Bizə də gözləyir. Digər jurnalistlər məsələ ilə bağlı açıqlama verir.